Meymun çiçəyi ilə bağlı narahatlıq doğuran məqamlardan biri də uşaqların və hamilələrin virusa yoluxmasıdır. Dünya Səhiyyə Təşkilatının rəsmiləri son açıqlamasında bunu dilə gətirirlər. İnfeksionist Vasif Əliyev mütəxəssislərin narahatlığının səbəbini açıqlayıb. Hamilələr onsuz da bu. Bütün viruslu xəstəlikləri bədən müqaviməti zəif olduğuna görə ağır keçirir və uşaqlarda da hələ immun sistem formalaşdığına görə bu xəstəlik ağır keçirir. Çünki yaşlardan fərqi ondan ibarət ki, yaşlılar daha əvvəl ötən əsrin 80-ci illərinə qədər çiçək peyvəndi vurdurduqlarına görə dolayı yolla meymun çiçəyi virusuna qarşı da bir qoruculuq əldə etmiş olurlar. Bu baxımdan həmin insanlar 85% ehtimalla meymun çiçəyi ilə qarşılaşdığı zaman da bu xəstəliyi daha yüngül formada keçirlər.